heç nə silmir. Həmişə hər şeyi öz yerinə qoyur. Günü gəldiyində uçulmuş daşları yerinə qaytaracağımızı bilirdik. Bu səbəbdən and içdik. Başlamadığımız savaşı bitirmək inandığımız. Çünki torpaq bizim torpağımız. Qisas bizim qisasımız. Haqq bizim haqqımız idi. Bizim olanı geri almaq zamanı idi. Müqəddəs əmanətimiz olan vətən torpağını bizdən qoparmaq istəyənlər bilməli idi ki, hər qarış uğrunda ölümün gözünə dik baxırıq. Bir an belə tərəddüd etmədən canımızı qurban verməyə hazırıq. Güclü siyasi iradə imkan verdi ki, müstəqil xarici siyasət aparaq, daxili siyasət aparaq. İmkan verməyək ki, kimsə bizim işimizə müdaxilə etsin. Azərbaycan xalqı işğal dövründə bir nöqtəyə vurur. Tezliklə bizim torpaqlarımız işğalçılardan azad edilsin. Çətin və keşməkeşli olsa da yolumuzdan dönmədik. İllərlə güc topladıq. O şanlı tarixi hər gün, hər saat öz əməyimizlə yaxınlaşdırdıq. İllərlə qoynumuzda daşıdığımız üç rəngli bayrağı Şuşa zirvəsinə sancdıq. Zəfər bayramıdır. Bu rəşadət bayramıdır. Bu ədalət bayramıdır. Bu milli qürur, milli ləyaqət bayramıdır. Bundan sonra müzəffər ölkə və qalib xalq kimi əbədi yaşayacaq. 8 noyabr 2020-ci ildə 30 illik haqq savaşımız mədəniyyət paytaxtımızda müvəffəqiyyətlə yekunlaşdı və elə həmin gün Ali Başkomandan müqəddəs missiyanın bünövrəsini qoydu. Ərazilərimizi bütövləşdirən, torpaqlarımızı suverenliyinə qovuşduran, Şuşadan Xankəndiyə aparan tarixi missiya uğurla başa çatdı. O vaxt bizim silahlı qüvvələrimiz Xankəndinin bir addımlığındaydı. Müharibənin o vaxt dayandırılması bizim şuurlu seçimimiz idi. Və bugün bizim burada Xankəndi şəhərinin mərkəzi meydanında hərbi paradı keçirməyimiz bir də onu göstərir ki, nə qədər düzgün, müdrik addım idi.